Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən Xalid Qasımov. Bu gün başıma qəribə hadisə gəldi. Yəni mən onu ilk dəfə görürəm. Ola bilsin başqa adamlar görüb, başqa ustalar görüb. Bu gördüyümüz reledir. Avtomobildə olur. Uzaq məsafəni yaxınlaşdırır. Bəzi şeylərdə qoşur. Qoşur. Bəzi relələr var ki, bunun ortasında bir diş daha olur. O həm qoşur, həm də ayırır. Həm də uzaq məsafəni yaxınlaşdırır. Yəni, qoşanda burada bu oynayır yerində birləşdirir. Avtomobil reləsidir. Yəni, bu relə hər tükanda olur. Bu 30 amperajdır. Biz ən çox 70 amperajdan qoşuruq. Bu da sadə relədir. Bugün relə sifariş elədim. Gəldi. Bu da o relələrdən biridir. Yəni, üstündə qoşma qaydası yadı. Qoşdum qəşəng, buradan massa veririk, başı çıxanlar, buradan da giriş. Bunların fərqi yoxdur, yəni ikisinin fərqi yoxdur, ardın qoşsuz. Massa buradan ola bilər, giriş buradan ola bilər, yəni içərdən gələn. Bu da plus, bu da çıxış. Çıxış bu da ola bilər, bu diş. Bu da plus ola bilər, fərqi yoxdur, yəni düz qoşmaq lazımdır. Amma yerin qaçırmaq lazımdır, məsəl üçün, girişi buna qoşmaq lazımdır. İndi ustalar bilirdi onu. Hələ ki, mən də elə usta deyirəm. İndi bilirik, işte, daha sonra başımız sıxır. Burada qəşəng qoşulması yadı qoyub. Qoşuram relini, işləmir. Nəyə görə? Açıram relini, görürəm içi belənsiydi. Bomboş. Nətər insanları alladılar. Maraqlıdır. Yəni, bu reli belənsi olmalıdır. Bu belədir. Yəni, insanlar həqiqətən çox şərəfsizləşir. Nə üçün, bilmirəm. Yəni, niyə alladırsınız? Satıcıda bir günah yoxdur, bunu bıraxan zavoddadır günah. Yəni, nə məqsədi bıraxırsınız, yəni? Bilmirəm. Yaxşı, sağ olun, salamat qalın. O demək istəyirəm ki, hər şeyin zibili çıxıb.